bir bloger həbs olunub. Harda? Qazax rayonunda. Mən heyf çıxacaq inşallah Elnur Quliyev. Onda ona deyəcəm ki, sən yolu bir də Qazax rayonlar arası psixiatriya xəstəxanası var. Onun qarşısından da salardım gəri keçmişdə. İndi düz də ora yeni rəhbərlik təyin olunub. Köhnə rəhbərlik baş həkimə vəzi Venera Salifova yeni təyin olunmuş düzdür. Nahidə Osmanovanı işləməyə qoymur. Amma Elnur Quliyev gərəksə vaxtında bir orada gedərdim bloger kimi. Görərdin orada nələr baş verir. Orada ruhu xəstələri Venera Salifova necə istismar eləyib. Necə istismar eləyib. Onlar üçün ayrılmış o təminatlar var. Aparıb necə istifadə edib özü üçün. Satıb, xərcləyib, maşın alıb, ev tikdirib. Bloger, məşğul olan blogerlə Elnur Quliyev rayon icra hakimiyyətinin inzibati binasının qarşısına gələrək səs-küy salıb və etiraz edib. O inzibati xətalar məcəlləsinin 510-cu maddəsi ilə xırda xulqanlıq ittiham onlara məhkəməyə çağırılıb. Qazax rayon məhkəməsinin qərarı ilə onun barəsində 10 günlük inzibati həbs qərarı seçilib. Amma maraqlıdır. Neyin bu bloger? Hörmətli icra başçısı və orada çalışanlar. Mən düşünürəm ki, o həqiqəti deyib. O özünə görə də gəlməyib. O kimisə hüquqlarını müdafiə etmək üçün, sizə çatdırmaq üçün ora gəlib. Onu tutmaq lazım deyildi. Ona belə cəza vermək lazım deyil. Əksinə, mən düşünürdüm, icra başçısı onu dəvət edərdi, bir söhbət edərdi. Hörmətli icra başçısı, mən sizinlə şəxsən danışdım dəfələrlə. Orada sizin əməkdaşlarına və digərlərinə Venera Salifova ilə bağlı sizə müraciət etdim ki, bu qadın xəstəxanada özbaşınalıq edir. Çoxlu geyintilər var, şiddət göstərir xəstələrə. Bir çox faktları açdım sizə, siz mənə inanmadınız. Gördünüz, Salifovanı həmən uzaqlaşdırdılar vəzifədə. Bilirsiniz də, yarım milyondan çox orada geyinti olub. Azından bir dəfə gedin o xəstəxanaya, baxın ki, o xəstəxananın görkəmi nə vəziyyətdədir. Siz onları görmürdünüz. Mən dəfələrlə ora müraciət etdim. İndi gəlmişsiniz blogeri. Niyə? Blogeri mən düşünürəm, nə isə həqiqəti söyləmək istəyib, nə isə tələb edib, siz onu tutmuşsunuz. Əksinə dəstək olunda, mediaçılara, blogerlərə, yaxşı blogerlərə. Nə edib, Allah qapısını açsın.